Bəli, ayın 10-undan itibaren məscidlər ibadətə açıq olacaqlar və COVID-19 pasportu olan şəxslər buraya gələ biləcəklər. Bu sənədin olub-olmamasını isə icma üzvləri yoxlayacaqlar. Onlar həm də sanitar-gigiyenik tələblərə əməl olub-olmamasına da nəzarət edəcəklər. Hazırda məscidlərdə spirt, maska və digər dezinfeksiya edici məhsullar da müşahidə edirik. Biz də icma üzvü olaraq çalışacaq ki, inşallah girişdə onların pasportları yoxlanılsın və onların hərarətləri yoxlanılsın və bütün gigiyenik qaydalara riayət olunsun, maskalarla içəri daxil olsunlar, maskası çalışsınlar, içəri daxil olmasınlar. Yeni qaydalara əsasən məscidlərdə hər kütləvi ibadətdən sonra mütləq dezinfeksiya işləri görülməli, mütəmadi havalandırma həyatı keçirilməlidir. Dini ibadətlər əraziyə uyğun olaraq 50 nəfərdən çox olmamaq şərti ilə baş tutacaq. Məscidlərdə ibadətlər operativ qərargahın qoyduğu qaydalar əsasında həyata keçiriləcək. Xüsusən də sosial məsafə gözlənilməklə artıq məscidlər hazırlıq işlərini demək olar ki görüb. Misal üçün məsafə saxla işarəsini hazırda müşahidə edirik. Hansı ki burada 1 metr yarım, 2 metr məsafə gözlənilir. Çoxdan gözlədiyimiz bir an gəlib çatdı. Sanki məscidlərin insan nəfəsinə ehtiyacı var. İndi açıq desək 50 nəfər say biz də qan eləmir. 14 yaşında uşaqlarının olmamağı bizi qan eləmir. Amma operativ qərargah belə bir qərar qəbul edibsə, biz onun əksinə gelmirik. Və məscidlərimizi insanların üzünə açıq edirik. Ayın 10-undan, sübh namazından artıq açılacaq. Bütün tövsiyə olunmuş tədbirlər yerinə yetiriləcək. Dezinfeksiya olunacaq məscid vaxtı-vaxtında. İnsanların dezinfeksiya olunması üçün vəsaitlər qoyulub. İbadət yerlərinə daxil olan şəxslərin tibbi maska ilə təmin edilməsinə və onların sayının müvafiq normalara uyğunluğuna ciddi nəzarət ediləcək. Məscidə gələn şəxslər ilk növbədə COVID-19 pasportunu təqdim etməli, tibbi maska taxmalı, antiseptik məhluldan istifadə etməli, əli ilə görüşməkdən çəkinməlidirlər.